Portakalın bilmediğiniz 10 faydası. Portakalın vətəni əslində Çin elan edilsə də, tarixi mənbələrdə Cənubi Amerika və Aralıq dənizi ölkələri ərazisində qədimdə belə ağacın olması barədə məqamlar var. Portakalın tərkibində beta-karotin, fol turşusu, B qrup vitaminləri, S, PP, H vitaminləri, maqneziyum, sink, dəmir, fosfor, kalium, kalsium, petkinlərlə zəngindir. Portakal daha çox C vitamini mənbəyi, avitaminoza qarşı və immunitet möhkəmləndirici kimi tanınır. Amma onun konkret xəstəliklərdə təsiri var ki, bir çoxlarınız bunu bilmir. Medisina az portakalın fərqli faydalarını təqdim edir. Kalsiyumla zəngin olduğu üçün sümükləri möhkəmləndirir, damar tutulmasını əngəlləyir, aterosklerozun qarşısını alır. Orqanizmdə natrium, kalium balansını tənzimləyir, ona görə də damarlarda xolesterin tıxanıqlığını əngəlləyir, ürək-damar sistemini sağlam tutur. Uşaq və böyüklərdə nevroloji xəstəlik, qüsurlar zamanı çox yeyilməlidir, çünki B9 vitamini beyni aktivləşdirir. Portakalda xoşbəxtlik maddəsi var. Depressiyada, nevroz, pis əhval ruhiyyədə yeyilsə, stresi azaldır. Qatarakta, görmə zəifliyinə qarşı, gözdə makulyar degenerasiyanın, yaşlanma ilə bağlı dəyişiklik və zəifliklərin qarşısını alır. Göz membranını qoruyur. Ağciyər və bronxları təmizləyir. Respirator xəstəliklər zamanı tənəffüsə yardım edir, bəlğəmi yumşaldıb çıxarır. Astma xəstələri üçün yaxşıdır, çünki tutma simptomlarını yüngülləşdirir. Böyrəklərdə daş yaranmasının qarşısını alır, sidik yollarını təmizləyir, selikli qişasını bərpa edir. Cinsi aktivlik, hamiləlik üçün orqanizmə dəstək verir. Kişilərdə spermanın keyfiyyətini yaxşılaşdırır, qadınlarda fol turşusu defisitini azaldır. Dölün sağlam inkişafına lazımdır. Bəs kimlərə portakal yemək olmaz? Mədə bağırsağında xora, qastrit, yara, qanaxma riski olanlara olmaz. Şəkər xəstələri də gündə bir ədəddən çox yeməməlidir. Eləcə də azyaşlı uşaqlarda allergiyadan ehtiyatlı olun. Çox miqdarda yemək ciddi allergik reaksiya verə bilər.